Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Bugün istərdim bu mövzuya toxunaq, cücələrə və toyuqlara çörək vermək olarmı? Yəni çörəyi bax belə isladıb vermək olarmı? Təbii ki, olar, amma az miqdarda. Necə? Yəni bax toyuqlara belə isladıb 2 gündən bir, 3 gündən bir, yəni həftədə 2 dəfə, 3 dəfə vermək olar. Ancaq cücələrə sırf belə çörək, məsəl üçün 2 aylıq, 3 aylıq cücələrə sırf belə çörək isladıb vermək ziyandır. Nəyə görə? Çünki onun içində droj var, bu cücələr üçün ziyandır və siz əgər cücələrə gündə versəz onu, bu artıq onlarda qarın ağrısına zada gətirib çıxardacaq. Bunu cücələrə verəndə məsləhət görərdim, ya kəfəklə, ya arpa, buğda, qardarı yarmasınla qatıb elə verəsin. Yəni, sırf belə çörək vermək olmaz. Töyüxlara, hündüşqalara olar, yəni böyük hündüşqalara. O da ki, həftədə 2 dəfə, 3 dəfə, yəni bu töyüx üçün də, yəni gündə belə versəz, belə çörək istağa qoyur. Bu ziyandır. Böyük töyüxlara hətta belə. Çünki bunun içində droj olduğundan düzdür. Deyəcəksiniz ki, xarici kanallara baxırıq, toyuqların yumurtlamağı üçün droj verirlər. Bəli, onlar ancaq indi artıq isti aylardır, yay aylardır bu toyuğu kürt salacaq. Yəni, bunu yiyən toyuq kürt düşəcəkdir və indən sonra da belə deyərdim, toyuğu basırmaq, yəni xeyir deyil də, yəni cücə istiyə düşür, xəstələnir, ölür, istiyə dözmür, ölür. Bu da çoxlana lazım olmur. Onun üçün toyuğa da həftədə 2 dəfə, 3 dəfə belə deyərdim, verilsə yaxşı olar. Qış aylarında bu çörəyi də elə belə istağa qoyub vermək düzgün deyil. Çünki havalar soyuq olduğundan onda da töyüxlərin, böyük hətta töyüxlərin belə qarın ağrısına düşə bilərlər. Qış aylarında isə belə çörəyi kəpəklə və yaxud buğda, arpa, qardalı yarmasından qatıb böyük töyüxlara da vermək olar. Ancaq qaza ördəyə fərqi yoxdur. Yəni qaza ördəyə belə verə bilərsiniz. Töyüxlara isə gündə verməyi mən məsləhət görmürəm. Nə qış aylarında, nə yay aylarında. Qış aylarında bəli, belə arpanın buğda yarmasının azadla qatıb, kəpəklə azadla verə bilərsiniz. Amma gündə də yoxdur, çünki gündə də vermək düzgün deyil. Çünki axşam yatar qalına siz onlara buğda versəz daha yaxşı olar. Çünki yatar qarına belə çörəyi vermək, ümumiyyətlə belə sonra kəpək qarif vermək töyüxlar üçün ziyandır. Onlar əxları su gedəcəkdir. Və bir şey də ya da toxunun bu çörəyi stağa siz qoyanda, yəni çörək bildiyiniz kimi quru olur, stağa qoyanda yumuşalır. Bunu axşamdan qoyub, misal üçün havalar bilirsiniz ki, isti keçir. Axşamdan qoyur, sər-sər verməyin. Bu artıq qışqıracaq, bu daha da ziyan olacaq. Onu qoyun 1 saat, 2 saat durandan sonra və yaxud yarım saatda da bu, belə deyəlim, islanır. Elə yarım saat islatdınız, yumşalı çörək verin. Yəni, axşamdan qoyub, hava da bilirsiniz ki, isti olur. Qışqırır, daha da pis olur. Onun üçün belə tez verib, yəni qoyduz, yarım saatdan sonra artıq yumşalına sonra versəz, daha məsləhətli olar. Bu qədər əziz tamaşaçılar, nə qaranlıq qaldısa, kommentariyalarda yazın, rəylərinizi bildirin, suallarınızı verin. Mən də çalışacağım ki, sizin suallara cavab verim. Az da olsa sizə kömək əlimi uzadım, sizə yardım edim. Hər kəsə təşəkkürlər, kanalımıza abunə olun və bizi izləməyi unutmayın. Çox sağ olun, əziz tamaşaçılar.